Ya işte demeli bizim üç tane hanlığımız kalmıştı. Bakı, Lənkəran ve Gəncə. Bakı hanlığı hakkında demek olar ki, biz Quba hanlığı dersinde bir iki məsələni öyrənmişik. Bir iki məsələni öyrənmişik. Başka ne lazımdır bizə? Bakı hanlığı da yine yaranacak 1747'de Nadirin ölümünden sonra devam edilecek 1806'cı ilə qədər. Bakı hanlığının hanları var. Kimdir? Birinci Mirzə Məhəmməd. Məlik Məhəmməd, ikinci Mirzə Məhəmməd, bir de Hüseynqulu. Abbasqulu Ağa Bakıxan oğlu. O, ikinci Mirzə Məhəmmədin oğludur. Onun Hüseynqulunun məsələsi. Hüseynqulu onun əmisidir. Əmisi. Deməli, xanlıq yaranıb birinci Mirzə Məhəmmədin dövründə yarandı, banisi budur. Məlik Məhəmmədin dövründə nə olur? Quba nə vaxt asrı vəzifəti salır? 60-da. Nicat diplomatiyası. İkinci Mirzə Məhəmmədin dövründə, ikinci Mirzə Məhəmmədin dövründə artık Fətəli ölür diye bunlar asılılıqdan çıxırlar. Hüseynqulunun da dövründə olmayan yoxdur da. Qacar gəlir, Ruslar gəliblər, Qacar müharibəsi falan isyan olur. Elə bunu təcrübə edildi, bəlkə olmayan Qacarlardan sonra. Bəli, sonra Ruslar gəlir, sonra Ruslar Hüseynqulu. Rus Qacar müharibəsini keçəndə onların hamısını orada keçəcəyik Orxan. Yaxşı. Gəldik Lənkəran xanlığına. Lənkəran xanlığından nə deyək? Əsasın kim qoyub? Cəmaləddin Mirzə və yaxud Qara xan. Qara xanı biz başqa harada keçmişdik? Qara xan. Qara xanında kim idi onun adı? Əsl adı. Qutlub Bilgə Qədir. Alptəkin adım Qara xan qoyub da bizdir. Yaxşı. Sağ ol. Cəmaləddin Mirzə Lənkəran xanlığını yaradı. Mövcudluğu 1747-1826 il aralığında olacaq. Lənkəran nə vaxt Qubadan asılı qəsdə? 1785-də. Qubadan asılı qəsdə düşür. Lənkəranın yanında başqa kim var idi Qubadan asılı qəsdə düşür? Şəkil, bu da 1785-də ikinci dəfə. Rəsələn, Lənkəran haqqında yenə Qacarın yürüşləri olsun, Rus Qacar olsun onlardan. O vaxt danışacaq. Gəldik Gəncə xanlığına. Gəncə xanlığında tayfa var hakimiyyətdə. Ziyad oğlular. Qacarlara mənsub. Bəli, Qacarların bir qoludur. Buraya yazab Qacar. Testdə görəndə çaşmayasınız. Ziyad oğludur. Yaradan kimdir? Şahverdi xan Ziyad oğlu. Bu Qarabağdakı yerlə nə var? Eyni şeydir. Şahverdi iki hakimiyyətliyidən əvvəl. İki hakimiyyətliyi deyəcəyik. Gəncə xanlığında mövcud olacaq 1747-1804-cü illə. O var, burada iki hakimiyyətli. İki hakimiyyətli nətər olacaq burada? Qarabağ xanlığını oxuyanda gördünüz ki, Ziyadoğlular 1783-də iki hakimiyyətli olacaq. Bir tərəfdə Qarabağ xanı İbrahim Xəlildir, İbı. O birisi isə Katli, Kafetiya hakimi, ikinci İraqli. Başqa iki hakimiyyətli hanıda? Şamaxıda. Şamaxıda. Şamaxıda hansı sülalə idi hakimiyyətdə? Sərkarlar. Maksuda hansı sülalə idi hakimiyyətdə? Nədən? Maksuda. Bayat, Əhməd. Bayat. Əfşarlar sülaləsi tərəfindən 4 dənə xanlığın əsası qoyulub. İrəvan xanlığıdır, Urmiya xanlığıdır, ikisi. Tam belə İrəvandan Urmiyanı bilir, hə? Nadir Cəmşar. İrəvan, Urmiya. Ərdəbil. Ərdəbil şahsı. Əfşarlar nə olmalı? Təbriz. Alaqa. Yox. Xoy. Maravada başqa tayfadır. Şəhsəvəndə mi? Ərdəbil. Qarabağda Kazmazda. Maravada Qarada xanlığında tayfa keçmirik. Zəndə. Deyirəm ki, Əfşarlar. Maravada şeyddən, müqəddəmdir. Qaradağda tayfamız yox. Qaradağda. Sərabda hansıdır? Sərabı Şəqqaqi. Şəqqaqilər. Hə, kimdir o dördüncü? Xoy deyil. Çox önəmli bir xanlıq Azərbaycan tarixi. Zəncan xanlığı. Vay, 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 vay. Bəli. Bu da Gəncə xanlığı. Gəncə xanlığında iki hakimiyyətlikdən sonra hakimiyyətə gələcək kim? Bizim o məşhur tanıdığımız Cavad xan. Nəysə, bunu da qoyaq kənara. Bir də belə bir sual verim sizə. Osmanlı ilə əlaqə yaradan Azərbaycan xanlıqları. İrəvan, Şəki, İrəvan, Gəncə. Naxçıvan da yaradır. Naxçıvan da yaradır. Amma Naxçıvanın bir şeyi yoxdur, sərhədi yoxdur. Ona görə Naxçıvan da. Bu oldu, yerdə qaldı.
Bu qaldı nə? Bizim yerdə qalan xanlıqlarımız. Xanlıqlara ilk başlayanda demişdik, cəmaatlığımız var, sultanlığımız var, bir də məmlikliklərimiz var. Cəmaatlığımızı bilirik ki, Zar Balakən cəmaatlığıdır. Oradan iki şey yanınıza saxlayırsınız ki, şəriət qaydası ilə idarə olunur, xanlıqlar tərəfindən aqsaqqallar idarə edirlər. Yerdə qalan sultanlıqlarımızdır. Qəbələ, Ərəş, indi Qutqaşin də. Sonra şeyə də belə öyrəndim, gizli zatlar olan məlikliklər deyil. Məlikliklər, hansılar, Bərəndə, Xaçın, Dizaz, Qustan, Ləbəq, Qalır. Qutqaşın indiki İsmayıllı rayonu. Orada. Qutqaşın. Sonra, nə deyəsidim? Hə, heç nə, bu məlikliklər bilirik ki, hansı xanlığımızın rəsində fəaliyyət göstərir. Qaram və Qarabağda nə fəaliyyəti göstərir bunlardır? Separatizm, yəni bölücülük siyasət həyata keçirdirlər. Yaxşı, indi aşağıdan da qısa şəkildə Qacarın yürüşlərini yazacağım. Qacarın birinci yürüşü, birinci yürüş, bu da olacaq Qacarın ikinci yürüşü. Biz hələ şeyi bilirdik ki, Nadirin ölümündən sonra cənabda üç dənə sülalə aktivləşir. Şimdi, zəndlərdir, Qacarlardır, o birisi də əfşarlardır. Amma sonra bu mübarizə zəndlər və əfşarlar arasında gedir, Qacarlar biraz sıxışdırılır. Qacarlar demişkən, Məhəmməd Həsən xan Qacarın... Bir fəliyyətdir. Xatlı. Qalib gəlir, məğlub olur. Məğlub olur. Kərim xanların yenidən aktivləşdiyini öyrənə kimi gəlir. Bəli, geri qayıdır. Ondan sonra elə Kərim xan zənd öldürür Məhəmməd Həsən xan Qacarı. Ağa Məhəmmədi də neyinir? Əsir götürür. Sonra Ağa Məhəmməd... O da haqqı bəyir. Hə. Xədim. Xədim. Türklər xadım deyil. Ondan sonra Qacar, nə bilim, 1774-9'da Kərim xan zənd öləndən sonra bir növ özünə yenidən Qacarları yığar ətrafına və deyir ki, mənim tək amalım var, tək məqsədim var. Nədir? Azərbaycan öz hakimiyyətim altında bilir. Bəli, bir növ keçmiş Səfəvi imperiyasını bərpa etmək kimi bir istəyim var. Bu istəyini tabi eləmək, həyata keçirmək üçün nə eləmək lazımdır? Azərbaycan ərazilərini tabi eləmək lazımdır. Azərbaycan ilk öncə 1785-ci ildə getdi, Tehranda öz hakimiyyətini qurdu. Amma şah titulunu qəbul eləmədi ki... Bəli, şah titulunu daha sonra qəbul edəcək. Bütün o tabi eləyəndən sonra şah titulunu qəbul edəcək. Qacarın birinci yürüşü Azərbaycana olacaq. Bu, Ağa Məhəmməd Xan Qacardır, 1795-də. 97-də, bəli, olacaq. Şah qacar, çünki 96-da şah tutulmu qəbul edir. Öldürülür. Qacarın birinci yürüşündə məqsəd təbii ki, nədir? Torpaqları, məqsəd təbii ki, nədir? Torpaqları birləşdirmək. Torpaqları birləşdirmək üçün yürüş edir. Həmin dövrdə Azərbaycanda qacarların birbaşa dayağı olan bir xanlıq var. Gəncə xanlığı. Təbii ki, Gəncə xanlığı nə istəyir? Qarabağdan qisas almaq, Gürcüstandan qisas almaq. Ona görə Qacar birinci yürüşündə yürüş eləyir Qarabağa, amma Qarabağı mühasirədə saxlasa da uğursuz, bilmir, uğursuz alınır. Ondan sonra Gəncə deyir ki, eyb yoxdur, Qarabağı tuta bilmədin, gəl gedək acımızı Gürcüstandan çıxar. Gəncə ilə birlikdə Pius Gəncə gedib haran tuturlar, Tiflisi tuturlar, Tiflisinə bilim, dağıntı falan törədirlər orada. Ondan sonra qayıdır Azərbaycana. Azərbaycana qayıdanda bizim o yerdə qalan xanlıqlarımız var. İrəvanı olsun, Gəncəsi olsun, Baxıda, Naxçıvanı. Xudafərin körpüsü ilə dağılır. 1720-ci ilə tikilən Xudafərin körpüsü. Hansı dövlətin dövründə? Şəddadərin. Bəs yaxşı, həmin o Xudafərin nə vaxt işğaldan azad olundu? Keçən il. Keçən ayın neçəsində? Oktyabrın neçəsində? 17-si yox. 18-i. 17-si Füzuliydi, 18-i də Xudafərin körpüsü. Demək olar ki, Azərbaycan xanlıqlarının bir çoxun Qacar öz hakimiyyəti altında birləşdirir və deyir ki, mən öz amalımı yerinə yetirdim, gelirəm şeyə, cənuba. 1796-cı ilin martında hac qoyma mərasimi keçirilir və özün şah elan edir. İsmail də qılınçını bəli. Şah elan edir özün. Qazan özün şah elan edəndə 1796 cənuba gedəndə ölür. Yox, deyəsəyim, de. Öz başına ikinci Yekaterina 1796-cı ildə ayaqda beyninə qan sıxma nəticəsində ölür. Ondan sonra hakimiyyət orada birinci Pavel gəlir. Pavel də qoşunları geri çəkir.
usul ortaya çıkışır. Bu da fırsattan istifade edip Azerbaycan'la yeniden yürüyüşeyi ancak 1797'ci ilde Şuşa'da Suriye Statistikası'nda kaybettik. 1796'ci ilde... Sağlıklı, 1796'ci ilde Ruslar Azerbaycan'a yürüyüşeyirler. Yekaterina öz serkerdesi Zubov'u gönderir Azerbaycan'a. Zubov gəlirlər, Ruslar Azərbaycanın yerdə qalan digər həmin o yenə Bakıdı, Dərbənddi, Gəncə bu xanlıqları filan tuturlar. Sonra xəbər gəlir ki, Yekaterina nə oldu? Öldü. Hakimiyyətə gəlir Yekaterinanın oğlu Pavel, bunların da ana-bala münasibəti yaxşı deyildi. Hə, ona görə Pavel deyir ki, ananın nə qərarları varsa mən hamısını rəbb edirəm, əksi onun da içindən yəni Azərbaycandan çıxmaq. Bizi bir dəfə də ölüm nəticəsində bəxtimiz gətirmişdi. Davidin ölümü. David. 1125'te. İkinci Davide geldi. Dördünde ve Demetri. Ay sen niye burada olduğunu görsün. Bunlar ölüp Azerbaycan'dan çıkandan sonra. Kendimiz postbirlere bakmak istiyorum. Bunlar ölüp Azerbaycan'dan çıkandan sonra Tazar ikinci defa yürüyüş edilir 1797'de. Yine hücum hedefi haradı. Qarabağdı. Bu dəfə artıq nə olur? Öz arzusuna çatır və Qarabağı tutur. Amma o bəzən bir şey var, çox istəyirik o şey olsun, olsun, olsun amma olandan sonra bizə yaxşı təsir göstərmir. Qacar da Qarabağı tutandan sonra 1797-ci ildə və Qarabağda da nə olur? Suiqəst nəticəsində ölürlər. Demək olmaz yolda. Niyə ki? Mənim sizi... Qarabağı tutmuşsa İbrahim Xəlil xan qaçmışdı şeyə Avar xanın, Ümmə xanın yanına, öz bayının yanına ki... Qorxuram şeydən, nədir bu? Qacardan. Sonra da, həyi, deməli Qacarı öldürürlər, Məhəmməd bəy öldürür, Məhəmməd bəy Cəbanşir. İbrahim Xəlil gəlib ki, gəldim. Təzdən hakimiyyətdə qalır. 97-dən düz 1806-ya qədər yenidən hakimiyyətdə qalır. 1806-da Ruslar ailəsi ilə bir yerdə, Xan kəndində istirahət eləyəndə öldürürlər. Nəysə, bir dənə də orada dərsin axırında kiçik xanlıqlarımız sosial-iqtisadi həyatı var.